Bunlar dəsti 5 qazanda emalidir Türkündür. Çaynıqı ilə biri də 150 manat. Bunlar granit Türkən qazanlardır. 5 dənəsi 140 manat. 7 dənəsi 180 manat. 5 milli qalınlığında granit Türkən 5 dənəsidir. Qiyməti 200 manat. 7 dənəli 180 manat. 6 dənəli böyük rəzmirlərləndir 220 manat. Hamısı bir yerdə 220 manat? Bəli, hamısı bir yerdə 220 manat. Bunlar bə? Bunlar 220 manat. Əziz izləyicilər, gəlmişik Sədrət Ticaret Məqəzindəyik. Sədrət Ticaret Məqəzi, Ümumiyyət Sədrət Ticaret Məqəzi, Şirniyyat Bazarı, sıra 15-16 arası, korpus 2, mağaza 167. Əziz izləyicilər, Sədrət Ticaret Məqəzindəyik. Mağazamız Sədrət Ticaret Məqəzi, Şirniyyat Bazarı, sıra 15-16 arası, korpus 2, mağaza 167-169. Sambarlar haqqında məlumat verəcəm bu videoda. Neçə? 800 manata. 800 manata. 400 alır, 1500 alır, 300 alır. Göstə, göstə, yavaş yavaş. İkinci əl gəlində. Hə, əlində göstər. Bunlar köhnə işləmiş samavarlar, Rus samavarlardır. 300 manata, 1500 manat, 400 manat, 500 manat, 250 manat, 150 manat, 70 manat. Bunlar xeyir şərt samavarlardır. Göstə, göstə. Bunlar 350 manat, 250 manatdır, 400 manat. 150 manat, 100 manat. Bunlar 3 litrlərdir, 70 manatdır. Bu köynə çayniqlərdir, 50 manatdır. Bəs bunlar necə qalmaqdaşdır? Bunlar isə hamısı 70 manatdır. Nə görürsünüz? 70 manat. Aha, o mis obrisi 150 manat. Bunlar da eyni onlardandır. 150 manatdan başlayır bunlar, 300 manat arası dəyişir. Cürbəcür samvarlar var bir sənə. Bəs bunlar? Bunlar da köynə 40 litr samvarlardır. 800 var, 700 var, 600 var, 500 var. 600 manat, 500 manat. Başlaya bilərsən. WhatsApp nömrələrinə əlaqə saxlaya bilər. Biri WhatsAppdır, ikisi işləkdir. O WhatsApp nömrəsinə əlaqə saxlaya bilər. Videonu izlədiyinizə görə hər birinizə dəyərli təşəkkürümü bildirirəm. Vaxtınızı ayırıb videonu izlədiyinizə görə hər birinizə dəyərli təşəkkürümü bildirirəm. Videonu like etməyi, rəy yazmağı, abunə olmağı unutmayın. Əziz izləyicilər.